ülkenin arasında kemer takması, zanlı sürücü olduğumuzun sorunu, biz bugünler sizi saklamakta bahsettiğimden ibaret ki, temiz hava halini tersiyesinde avtomobilin mühendikin işlemesini yoklayacağız. Direkt ki, karbon gazlarının miqdarı çoxdur. Baxımda avtomobile qulu verirsiniz, yoksa yok. Zəhmət olmasa avtomobili mühendikin orta saklayın. Hər şey qaydasındadır. Biz olmur ki, avtomobilə xidmət edirsiniz vaxtı-vaxtında. Avtomobilin istehsal ilindən asılı olmayaraq, növündən, markasından bunların heç bir fərqi yoxdur. Hər bir avadanlıq vaxtı-vaxtında qulluq tələb edir. Ona görə ki, bu nəqliyyat vasitəsi eyni zamanda vaxtında qulluq olmayanda ətrafı da çişləndirir, ekologiyaya da ziyan vurur. Və sonda hamımız bu hava ilə nəfəs alır. Məsuliyyətli olduğunuza görə sizə öz təşəkkürümüzü bildiririk. Çox sağ olun. Sağ olun. Sizin avtomobilinizi yoxladıq. Teknik sazlıq qaydasındaydı. Sonra ki, nümunədə sürücüsünüz, vaxtı-vaxtında avtomobilə qulluq edirsiniz. Mən texniki baxışını vaxtı-vaxtında keçməlidir ki, yəni, cəmiyyətə ziyan olmasın. Çox sağ olun, minnətdar sizə. Sağ olun, uğurlu olarsınız. Benzinle işlemlerdi. Az miqdarda artıqdır. Ama siz yaxşı olar ki avtomobilinizi ustaya göstərəsiniz. Çünkü avtomobilinizin hal-hazır göstəriciləri çok ciddi vəziyyətdə nasazlıq deyil. Ama ciddiye doğru gelir. Ona göre de vaxtında avtomobilinizə qulluq göstərin. Ətrafdakı insanlara sürücü olarak en büyük hürmətimiz, diqqətimiz onları təmiz havadan məhrum etməmək. Mən inanıram ki, siz bu cür məsuliyyətli bir məsələdə öz vətəndaş məsuliyyətini göstərəcəksiniz. Çox sağ olun, yolunuz açıq olsun.